Bu dəfə əməkdar artist Cavanşir Məmmədovun evindəyik. Necəsiniz? Salam, xoş gəlmişsiniz. Müğənni ailə üzvləri və qonaqları ilə birgə... Neçə ildə ailəlisiniz Cavanşir müəllimlə? 36 il. Evdəklərə salam da. Razi müəllim bir Xaqanın qəzəlini oxuyurdu. Bilmirdim ağlayım, bilmirdim öyrənim, bilmirdim onu müşahidə edeyim. İlk dəfə səhirləmirəmizə toylarda çalıb oxumağa Cavanşir müəllim gətirib. Maraqlı məqamlar. Oradan evi iki yerə bölə bilirsiniz. Bu həftə Xəzər TV-də. Nə lalə bitməsin, nə də sümbül sən olmasan. İzləməyi unutmayın.